English Azerbaijani. Can you equals. Siz edebilirsiniz. Welcome. Hey you. This episode is brought to you by Synapse Lingo, your fast, friendly way to speak with confidence. Visit www.synapse-lingo.com for free practice and extras. Today, you'll master the ultra-useful polite request. Siz edebilirsiniz. Can you? Quote. We'll use it to ask for Kömek. help, to Açmak. open, Göstermek. show, and Danışmak. speak more slowly. Ready? Let's go. Your goal today. In just a few minutes, you'll be able to politely ask anyone for help in Azerbaijani, smoothly and confidently. Core phrase. Siz edebilirsiniz. Equals can you? Add, please. Zəhmət olmasa. Example. Zəhmət olmasa qapını aça bilərsiniz. Please, can you open the door? Start with, excuse me, for extra polite. Bağışlayın. Example. Bağışlayın, xəritədə onu göstərə bilərsiniz. Pattern and forms. Let's lock in the structure and helpful variants. Polite base. Siz edebilirsiniz. Extra formal question particle. Siz edebilirsinizmi? Informal with a friend. Sən edebilərsən. Asking about yourself. Mən edə bilərəm. Can I? Careful with the false friend. Bilirsiniz. Equals, do you know, not, can. Use verb plus. Edə bilərsiniz. Negative, can sound challenging. Siz edə bilməzsiniz. Dialogues in real life. Listen and imagine you're there. Repeat out loud after each line. At the station. Bağışlayın, xəritədə onu göstərə bilərsiniz. B. Əlbəttə göstərə bilərəm. At a cafe. Zəhmət olmasa pəncərəni aça bilərsiniz. B. Bəli, indi açaram. Speaking speed. Daha yavaş danışa bilərsiniz. B. Əlbəttə. Ticket help. Bağışlayın, bilet almağa kömək edə bilərsiniz. B. Əlbəttə, gəlin göstərə bilərəm. Seaside directions. Sahil yolunu göstərə bilərsiniz. B. Bəli, düz irəli, sonra sola. To a friend, informal. Sən mənə kömək edə bilərsən. B. Hər edə bilərəm. Rhyme and beat. Clap with me and make the phrase stick in your memory. Rhyme. Siz, ed bilirsiniz. A gentle ask that always pleases. 3-beat loop. Clap, clap, clap. CZ, ed, bilirsiniz. Say. Siz edə bilərsiniz. On the downbeat. Now groove it with, please. Zəhmət olmasa siz edə bilərsiniz. Clap it twice. Culture and politeness. A tiny gesture plus a tiny word equals big smiles in Baku. Use an open hand, palm up, and a slight nod when you say. Siz edə bilərsiniz. Add. Zəhmət olmasa. Or start with. Bağışlayın. For extra politeness. In a cozy. Çayxana. Politeness brings warm. Çay. And maybe a sweet. Şirniyyat. Crowded bus tip. Zəhmət olmasa arxaya keçə bilərsiniz. Firm yet polite. Quick quiz. You've got this, answer fast. Q1. How do you politely say, can you? In Azerbaijani?
A. Siz edebilirsiniz. Q2. Add, please, to ask someone to open the door. A. Zəhmət olmasa qapını açabilirsiniz. Q3. Talking to a friend informally? Say. A. Sən edə bilərsən. Q4. Map request. Can you show me that on the map? A. Xəritədə onu göstərə bilərsiniz. Q5. Speed request. Can you speak more slowly? A. Daha yavaş danışa bilərsiniz. Bonus tip. Don't use. Bilirsiniz. For ability, use verb plus. Edə bilərsiniz. Memory hacks. Make it unforgettable with a mnemonic and a mind palace. Mnemonic. Seb equals. Siz edə bilərsiniz. Reminds the structure. Mind palace. In a hotel lobby elevator, each floor is a verb. Açmaq. Göstərmək. Danışmaq. The doors whisper. Siz edə bilərsiniz. Silver key image. Siz edə bilərsiniz. Unlocks help, like a magic phrase. Your street challenge. Time to speak out loud. Do can do it. At an info desk, ask. Bağışlayın, xəritədə muzeyi göstərə bilərsiniz. At a cafe, practice. Zəhmət olmasa pəncərəni aça bilərsiniz. With a guide, try. Sahil yolunu göstərə bilərsiniz. If you need help buying a ticket. Bağışlayın, bilet almağa kömək edə bilərsiniz. Stretch goal. Switch to extra formal. Siz edə bilərsinizmi? Thanks and next steps. Nice work. You sound more polite already. This episode was brought to you by Synapse Lingo. Keep learning with free drills and dialogues at www.synapse-lingo.com. Practice today's stars. Siz edə bilərsiniz. Zəhmət olmasa. Bağışlayın. Açmaq. Göstərmək. Danışmaq. And Kömək. thanks for listening. See you next time.